Rahat Market alıcılar üçün ən rahat alış-veriş ünvanı olmağı hədəfləyib. Bu baxımdan da hər hansı bir şəxs bu marketlərə daxil olmaqla özünün və ailəsinin bütün ehtiyaclarını qarşılaya bilər. Söhbət həm ərzaq bölməsindən, həm də digər şöbələrdən gedir. Rahat marketə daxil olmuşsunuzsa, övladınız üçün geyim ala bilərsiniz. Çünki burada balacılar üçün geniş çeşiddə paltar və ayaqqablar təqdim olunur. Müştərilər sezona uyğun tekstil şöbəmizdən istifadə edə bilərlər. Burada uşaqlar üçün sezona uyğun geyimlər olur. Yəni bu geyimlərdən marketə gəlib ala bilərlər. Yəni qiymətləri də münasibdir. Sadəcə uşaq deyil, böyüklər üçün də burada ayaqqabı, pijama, corab və digər geyim çeşidləri təqdim olunur. Məktəb ləvazimatları almaq üçün də marketdən kənara çıxmağa ehtiyac yoxdur. Keyfiyyətli və növbədöv məktəb ləvazimatları rahat marketdən asanlıqla seçə bilərsiniz. Yəni, biz çalışırıq ki, hər bir alıcı, yəni hər hansı bir alıcı marketimizə yaxınlaşıbsa, hansısa bir məhsuldan yararlanırsa, yəni marketimizdən çıxmadan digər şöbələrdə də, yəni hər bir məhsulumuzdan yararlansın. Bu, həm qeyri-qida, həm qida şöbələrinə aiddir. Yəni, dediyim kimi, ümumilikdə olaraq kosmetika, tekstil, qab-qazaq, məktəb ləvazimatları, yəni bunlardan da qida şöbəmiz kimi, bunlardan da yararlanıb birbaşa, yəni rahatlıqla marketimizdə görə bilərlər. Bir sözlə, rahat marketdə demək olar ki, hər cür məhsul təqdim olunur. Ətraflı məlumat əldə etmək üçün Ulduz 5551 qaynar xətt nömrəsinə zəng edə bilərsiniz.